Azərbaycanın müxtəlif bölgələrində oluram. Ən ağır vəziyyəti mən Cənub bölgəsində və bu Aran bölgəsində görmüşəm. Qadınların ailəsi ilə gedə biləcəyi, ailəvi otura biləcəyi, övladlarını götürüb gedib gəzə biləcəyi bir parklar və orada da ancaq qadınların və uşaqların özlərinin oturub istirahət edə biləcəyi kafelər yoxdur. Mən bu məsələni hökumət səviyyəsində də qaldırmaq fikrindəyəm və İmişlinin iş adamları ilə də danışacağam. Yəni, bütün hansı kafiyə, restorana ged, hara ged, ancaq orada kişilər oturur. Orada bir xanımı görə bilməzsən və xanım dora gidəndə buna da biraz başqa cür baxacaqlar. Onun üçün də bu stereotipləri dağıtmaq üçün ümumiyyətlə, ailəvi bir bu cür yerlərin, məkanların olması vacibdir ki, qadınlar övladlarını götürsünlər, uşaqlarını götürsünlər, yerlənəcəklər olsun, gözəl park olsun, kafesi olsun, çay olsun, otursun orada, onlar da orada istirahət edə bilsinlər. Onlar da orada bir icma qura bilsinlər, söhbət apara bilsinlər, sosiallaşa bilsinlər. Kiçik bir məsələ kimi görünə bilər, amma cəmiyyətin inkişafı, insanların cəmiyyətə fərqli gözlə baxması üçün, daha açıq gözlü olması üçün, yaradıcı olması üçün, bütün bunların hamısı vacib amillərdəndir.